بعض الناس هدانا الله إياه يضع على البيت على السيارة على الأولاد أشياء. Bəzi insanlar var ki, Allah bizi də onları da hidayət etsin. Maşına və ya uşaqların üzərinə və ya evin üzərinə bəzi şeylər asırlar. Yəzə aleyha rəs li əsəd, li thəvr, li səmək məsələn. Məsələn, deyək ki, şir başı və yaxud hər hansı bir heyvanın başı və yaxud balığın başını, kəlləsini yerdən asırlar. Yəzə kəf. Və yaxud əl işarəsi qoyurlar. Ayn. Yaxud göz buncuğu göz qoyurlar və yaxud nal qoyurlar. Qıta minəl hayvanat. Və yaxud hər hansı bir heyvanın bir hissəsini asırlar. Ya aqmişə qadimə, səvda. Yaxud da köhnə əskiləri asırlar. Naam, xarəzə zərqa. Yaxud göz buncuğu asırlar. Nəvə əzrəq kədə, naam. Au yadə əşyə minəl bəhr. Yaxud dənizdən hər hansı götürülmüş bir şey asırlar. Au əşyar müəyyənə. Yaxud hər hansı müəyyən bir ağacı, məsələn bizdəki kimi, üzərliyə asırlar. Au yəktub məsələn aləl-bəyt, əl-həsəd, əl-həsud, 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 yəmud, həkədə kitabat. Məsələn, yaxud divardan bəzi yazılı asırlar ki, gözləyənin, yəni həsəd paxılın, paxıl ölür və s. kimi sözlər asaraq, yazaraq bunu divardan asırlar. Limadə təzə, əu yəzə xafir əl-fərəs, qıtə minə l-hədid həzi li təvzə fə rəcil əl-fərəs? Və yaxud, bir sual çıxır ki, niyə insanlar atın nalını asırlar? Əu əkrəmkə Allah, nə'il qədimə, xidə qədim. Yaxud da köhnə ayaqqabıları və yaxud köhnə ayağa geyinilən hər hansı bir şeyi evdən asırlar. Limadə təzə həzi l-əşyə? Sual çıxır ki, insanlar bunu niyə edirlər? Qalli ənnə Allah subhanahu teala cəaləhə əsbəb illi dəfəl əyn. Onlar zənn edirlər ki, deyirlər ki, onlardan soruşsan, onlar deyirlər ki, Allah teala bunları gözü çevirmək üçün səbəb etmişdir. Nəqul keyf, əntə cəaləhə həzi əsbəb və Allah subhanahu cəaləhə əsbəb. Biz onlara deyirik ki, sən bunları səbəb etmişsən, Allah azəbə cəllə bu kimi şeyləri səbəb etməyibdir. Ənnəbi s.ə.v. kən lədəyh dəvab, lədəyh beyt, lədəyh əvlad, ləm yəzə həzi l-əşyə. Rasulullah s.ə.v. miniyi də var idi, evi də var idi və evlatları da var idi və heç bir zaman bu kimi saydığımız şeylərin heç birini Rasulullah s.ə.v. istifadə etmədi. Mən yəhfəznə? Sual çıxı, bizi qoruyan kimdir? Allah subhanahu teala. Allah azəbə cəllə qoruyur. Nəam. Və əzə qal, həzihi l-əşyə hiyə bi zətə tənfə və təzur, hiyə lə tədfə l-əyn, fəhəzə hu şirkə l-əkbar. Əgər insan desə ki, bu saydığımız şeylər öz-özlüyündə məni qoruyur və yaxud bunu insana zərər verir və yaxud fayda verir, bu, böyük şirk sayılır. Həl mə'nə həzə ənnə lə nəxud bil-əsbəb? Bu deməkdir ki, biz səbəblərdən götürməyik. Yəni, insan məriz. Məsələn, insan olub isə xəstələndi. Mədə yasnə? Xəstələdiyi zaman... Yəqrə alə bətnihə l-fətihə, məsələn. Ələm fil bətn, yəqrə alə bətnihə l-fətihə. Həzə səbəb şər'i, rüqyə şər'iyyə. Məsələn, əlini qoyarın, üstənə qoyaraq, məsələn, Fatihə surəsini qoyur. Bu, şəri yollardandır. Məsələn, buna rüqyə deyilir. Əu yəzhəb, məsələn, əs-səydəliyə, yaxud dəva, yaşrab, yəqul, bismillə, Allah məcəl fiyə şifa, məsələn. Yaxud, məsələn, aptekə gedir, dərman alır və dərmanı bismillə deyir, dərmanı içir və Allahdan şəfa istəyir ki, Allahım, bunun səbəbi ilə mənə şəfa ver. İzən, həzi əsbəb sahihə, şər'iyyə, kəl-rüqyə, hissiyyə, kəl-dəva. Amma yadə həzi l-əşyə, həzə əmmə şirkə qbar, əv şirkə sar, vəllahu ələ. Bu saydıqlarımız şəri yollardır, yəni şəriyyətimizin buyurduğu yollardır. Ya şəri yolla, ya da ki, hissi bir yolla səbəblərdən götürür. Amma bu insanların etdikləri isə nə şəri yol deyil, nə hissi yol deyil və bu, ya böyük şirk olur, ya kiçik şirk olur.